İnamımdan büdürüyüb dəymədiyim zamanlardı. Hələ dünyanın tərtəmiz, pak vaxtıydı. Anamın nağıllarıyla ovunurdum hələ. Hər gecə göy üzündən ətək-ətək alma dərirdi. Yuxuma ağatlı oğlanlar girirdi. Göyçək Fatmanın qismətinə düşürdü ögey bacının gözü. Ayaqqabısı ayağına dar gəlirdi. Hələ cırtdanlar divlərə papuç dikirdi. Ölümə yuxarıdan aşağı baxırdım hələ. Günəş də yerindəydi, ay da, ulduzlar da. Nənəmin laylası üstə qurulmuşdu bəxtəvərliyim. Anamın səsindəydi bütün notlar. Hələ ağaclar yaşıl donunu soyunmamışdı. Hələ azadlıq havasındaydı adamlar, çiçəklər, otlar. Dərdim böyümək idi bircə. Böyüyüncə sığallanmaq, ətirlənmək, bəzənmək. Sonra ürək dolusu sevmək, sevilmək. Sonra bəs. Sonra inamımdan büdürüyüb yıxıldım. Sonra sınıb töküldü hər şey, hər kəs. Bütün inanclar, bütlər. Sonra atlı oğlanlar atından düşdü. Sonra Göyçək Fatmanın ayaqqabısını ögey bacıya geyindirdilər. Sonra xəyanətlər başladı. Sonra 5 günlük sevgilər. Sonra kirləndi bütün nağıllar, laylalar, türkülər.